Sadece sur içerisinde amazda sen istifin edilsin. Biraz tərəfli yapışıb çəksin aşağıya. Ama sen havasın olsun. Çəkişe çünkü üzün geri gördün ötürəcəksin. Hazırsa, kapıça. Kapıça maşallah. Donafayı gördü onlar. Kapıç rastlı yapışıb çək kamil aşağıya. İzleme yapışıb çək aşağıya. Yox, elə sən elə özü gedə-gedə yapışıb rastlığa gətirəcək aşağıya. Bax, sən elə azaldasan sürəti, dinamik bir azaldasan. Amada sən, qabıq çək rastlığa, qabıq çək. Qabıq səri çək, səri çək. İndi ver üstə. İndi ver üstə qabağlar etdi. Çıxadı spiraldan, çıxadı spiraldan. Spiraldan çıxa. راستی تا راستی تا لازم با لازم را تیز لازم به دلار لازم تیز پولیستا تیز پولیستا تیز دلار لازم تیز پولیستا تیز پولیستا تیز پولیستا لیلهام تیز پولیستا تیز پولیستا لیلهام بس هم پولیستا لیلیزه اینجا درو به ازدواج در نظر بیاره زاگوردا اما انشالله چه کشش که تنزا که تنزا که تنزا که سخت است آفر چه کش Qabağına alır. Bu batma, boru kristalı səri görür. Sən gəlsə hələ ot minimum, minimum, minimum sənə deməyəcək. Və ki, ucundan gecəksən, kristal olur. Amma da, ya da çat tərəfi o ispin eləyəcəksən, səri kürtfən alırsan. Səri yapışsa, yapış səri çək ispin, aferin. İndi ver üstə, indi ver üstə. Qabağına, qabağına. Yedək hocam. Qabağına. Tez yapış polisler, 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 polisler. Komerçin açtı. Ceda sen altına sarı, aşağı ceda altına. Komerçin açtı. At komerçin açtı ya. At komerçin açtı ya. Elham komerçin, elham komerçin. Maşallah. Ağladı. Aşağı ceda altına, aşağı görürse. Kanansın mı? Yaxşı, yığ qəşə, qanatını yığ. Gəlin bura bax. Gördün, əvvəl bax.